Şuşa Azərbaycanın unikal mədəniyyət mərkəzlərindən biridir. Təbii gözəllikləri ilə seçilən bu şəhər, milli memarlığımızın və orta əsrlər şəhər salınma sənətinin qiymətli abidəsidir. Milli mənəvi dəyərlərimizi və musiqi ənənələrimizi daim yaşadan Şuşa, mühüm iqtisadi, siyasi və mədəni əhəmiyyətə malik şəhər kimi təşəkkür tapana dək zəngin yol keçib. Qarabağ xalqının mərkəzi olmaqla xalqımızın həyatında özünə məxsus rol oynayıb. Qasım bəy Zakir, Xuşutbanı Nətavan, Mir Mövsüm Nəvvab, Nəcəf bəy Vəzirov, Əbdülrəhim bəy Haqverdiyev, Yusif Vəzir Çəmənzəminli, Firudun bəy Köçərli, Əhməd bəy Ağaoğlu və digər görkəmli şəxsiyyətləri ilə tarixə düşən bu şəhər dünyada Azərbaycan muğamının beşiyi kimi tanınır. 1992-ci ilin mayın 8-də Ermənistan Respublikasının silahlı qüvvələri tərəfindən Azərbaycan tarixi şəhəri olan Şuşa işğal olunub. İşğalın nəticəsində Şuşa şəhəri və rayonunun 30 kəndi dağılıb, 195 nəfər dinc sakin həlak olub, 165 nəfər yaralanıb, 58 nəfər itkin düşüb, 24 mindən çox əhali etnik təmizləməyə məruz qalıb. Şuşa şəhərinin işğalı Ermənistanın Azərbaycan Respublikasına qarşı sistematik təcavüz və işğal siyasətinin tərkib hissəsidir. Bu işğalçılıq siyasətin nəticəsində Ermənistan tərəfindən gücdən istifadə edilməklə Azərbaycanın Dağlıq Qarabağ regionu və onun ətrafındakı 7 rayonu işğal edib. İşğal edilmiş ərazidə 1 milyondan artıq Azərbaycanlı qanlı etnik təmizləməyə məruz qalıb. Və müharibə dövründə Ermənistan tərəfindən hərbi və insanlıq əleyhinə ağır cinayət əməlləri törədilib. İşğal altında olan Şuşa şəhəri Azərbaycan Respublikasının beynəlxalq səviyyədə tanınmış ərazisinin ayrılmaz bir hissəsi olmaqla bərabər Azərbaycan xalqı üçün müstəsna tarixi, mədəni, mənəvi və rəmzi əhəmiyyətə malikdir. Azərbaycan musiqisinin beşiyi və Şərqin konservatoriyası adlandıran Şuşa şəhərinin işğali ilə Azərbaycan xalqının maddi, mənəvi və mənəvi irsinə ağır zərbə vurulub. Ermənistanın Azərbaycanın işğal olunmuş ərazilərində maddi mədəniyyət və dini abidələrin dağılması, talan və təhqir edilməsi, mənimsənilməsi və onların görkəminin süni şəkildə dəyişdirilməsi kimi məqsədli siyasəti çərçivəsində yalnız Şuşada memarlıq abidəsi sayılan 170-dən çox yaşayış binası və 160-a dək mədəniyyət və tarixi abidə dağıdılıb. Məbəkkah və məscidlər təhqir və vandalizmə məruz qalıb. Çox sayda nadir əlyazma nümunələri məhv edilib. Bunların içərisində Pənah xanın sarayı və kitabxanası, Xan sarayı və kərvansaray, Aşağı Cövhər ağa və saatlı məscidləri, Vaqifin muzeyi, Nətabanın evi və şair digər abidələr vardır. İşğalçı Ermənistan tərəf beynəlxalq humanitar hüququnun tələblərinə zidd olaraq, Şuşanın işğal zamanı aparılmış etnik təmizləmənin ardınca orada Azərbaycan tarixinin mədəni mirasının məhv edilməsi və tədricən şəhərin mədəni simasının dəyişdirilməsinə yönəldilən cəhdləri etməkdədir. Belə ki, Şuşada qeyri-qanun məskunlaşma aparılmaqla təqribən 4000 nəfər yerləşdirilib. Qarabağ hökmüdarı İbrahim xanın qızı Cövhər ağanın sifarişi ilə tikilən yuxarı Cövhər ağa məscidi ermənilər tərəfindən bərpa olunaraq Fars məscidi kimi qələmə verilib. Bütün bunlar işğalçı tərəfinin Şuşanın əzəli Azərbaycan şəhəri olması faktının üzərinə kölgə salmaq niyyətini açıq şəkildə nümayiş etdirir. Thank you.